Bəli, xanım, narahat olmayın. Böçük, sığorta şirkəti. Böçük, yəni ki, bircə ölümə çarə yoxdur. Sığorta şirkəti hər şeyi götürür öz boynuna. Pajar, majar, atapleniya zat partladı, su daşdı, nə bilim, hər şeyi biz özümüz həll edirik. Narahat olmayın. Oldu, gözləyəcəm sizi ofisdə. Oldu, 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 oldu. Sağ olun, sağ olun. Ay, şöşü, harda qalmışsan sən? Ay, bütün sənət, sünət işlərini, hər şey Şəmi həll eləyib. Bəli, artıq fəaliyyətə başlamışıq. Necə lazımdır? Yo, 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 mənə elə gəlir ki, şöşü, bizim bu sığorta şirkətimiz partlayacaq. Bütün respublikada at çıxaracaq. Gəlirsən, davay, gəl, gəl. Adam kimi sür. Başa düşdün? 120-lik yolda 280-dan sürmə. Davay, davay, davay. Bəli, Böçük sığorta şirkəti sizin qulluğunuzdadır. Mən nəyə görə saxlayıbdır bu? Nəyə görə məni saxlayıbdır? Bir saat mən indi burada buradayım. Oh, məni saxlayıbdır. Görün, mən şöşünü bu nəyə görə saxlayıbdır? Mayor Məmmədov. Hə, salam mələküm. Salam mələküm. Zəhmət olmasa sənədlərimizi təqdim edin. Nəyə görə məni saxlamısınız? Qardaş, sürət həddini aşmışsan ona görə. Hansı sürət həddini? Nə sürət həddini? Mən radar görən kimi sürəti azaldıram. Nə təlaş edirsən? Başa düşürəm. Zəhmət olmasa sənədləri təqdim edin. Eləmirəm. Elə, sən göstər mənə sənədlərini bir göstər. Vətəndaş. Mənim sənədlərim bax burda. Ay, mənimki də bax budur. Göstər görüm sənədlərini. Mən nə bilim sən yol polisisən. Onun sən kimi yol polisi biri geyin bu forma girib maşınıma bütün siqaretimi sağ qızımıza doğru içir. Oğru özün sənə, mən sağ qız adamı. Mənim kimi ola bilməz. Sənə sən təkim elə. Bax elə sən kimi. Göstər. Bax bu da mənim sənədlərim. Baxın. Məmmədov Laqet Bilqeyis oğlu. Obrizini, obrizi qod nostuna baxın, baxın qod nostuna. Qod nostuna. Ən deyişdirəm, deyə görüm niyə saxlamışsın. Zəhmət olmasa sən də təqdim elə sənədlərimi. Eləmirəm. Vətəndaş, sənədləri mənə görə saxlamısan. Radara düşmüşsən ona görə. Hansı radara? Gətir buraya baxım, gətir. Ay, gəl düşkədə baxaq bir yerdə. Gətir radara. Abo da radarı nətər gətir, aç görüm qapını. Açmıram, açmıram. Mən nəyə görə düşməliyəm maşını? Düş aşağı gedək bax. Düşmürəm. Nəyə görə düşməliyəm? Boy. Radarı gətir bura. Ha qardaş, o boy da radarı nətər gətir mənə. Düşkə gedək baxaq. Evə göndər. Göndər evə. Ha düşkə radarı evə göndərsən, aç qapını. Açmıram, açmıram. Banditsən sən. Nə bilmirsən? Bandit özün sən. Özün sən bandit. Ağzına gələn danışma. Danışıram da cəd deyirəm. Mən qanunla danışıram. Hay vermirəm. Hay vermirəm. Hak gəlir. Ey yox, mən səndən qanunla danışıram. Ey sür git. Buna bax, nə deyirsən vaçı? Nə deyirsən? Göndər görüm hara göndərəsən. Onsuz da propiskam yoxdur. Səs ver, madin tapana səs ver, qaz ver. Qaqa surəti qaldır səs ver. Madin tapana səs ver, qaz ver. Ala surəti artır səs ver. Madin tapana səs ver, qaz ver. Qaqa surəti qaldır səs ver. Madin tapana səs ver, qaz ver.